İranın Kərəc şəhərində etirazçılar yenidən küçələrə axışıb. Molla rejimindən narazı kütlə ölüm olsun diktatora şüarı səsləndirib. Məşhəddə radikal bəsic qüvvələrinin üzvünün şəxsi avtomobili yandırılıb. Buna səbəb etirazçı gənclərin rejim qüvvələri tərəfindən güllələnməsi olub. Bu arada İranda davam edən etiraz nümayişləri zamanı 448 nəfər hökumət qüvvələri tərəfindən öldürülüb. Bu barədə İranın hüquq müdafiəçiləri qrupu məlumat yayıb, bildirilib ki, öldürülənlərdən 63-ü uşaqdır. Məlumatda 18170 nəfərin saxlanıldığı, onlardan 3312 nəfərin kimliyi və harda saxlanıldığının dəqiqləşdirildiyi bildirilib. Saxlanılanlardan 565 nəfəri tələbədir. Habelə bu müddət ərzində 156 şəhərdə etirazçılar İranın idarəetmə sisteminə qarşı nümayişlər həyata keçirib və 143 universitetin tələbələri etirazlara dəstək verib.